Bədənimizə yığılmış bütün tullantı maddələrin təmizlənməsində arpa əvəzsiz bir neymətdir. Arpa dəmlənməsinin faydaları 1. Arpa dəmlənməsi böyrəkləri həm iltihabdan təmizləyir, həm də duz və qumlardan. Bu dəmləməni böyrək ağrısından əziyyət çəkin hər bir insan cəmi bir həftə içdikdən sonra hiss edəcəkdir. 2. Arpa dəmlənməsi öd durğunluğu və öd qumlarından əziyyət çəkənlər üçün də faydalıdır. Belə ki, bir müddət içdikdən sonra ağız acılığının getdiyini görəcəksiniz. 3. Arpa dəmlənməsi yüksək xolesterini təmizləyir, yüksəlmiş qaraciyər fermentləri, ALT, AST, trigliseridlər, hansı ki bunlar yüksələndə köp, ümumi narahatçılıq, yüksək təzyiq verə bilir və bunları yavaş-yavaş aşağı salır. 4. Şəkərin qanda səviyyəsinin qalxmağının qarşısını alır, həm də şəkər xəstələrində pozulmuş metabolizmdən sonra xolesterin səviyyəsinin qalxmasının qarşısını alır. 5. Oynaq ağrıları, əsasən də revmatoidli polartrit üçün arpa dəmlənməsi içmək oynaq ağrılarını və şişkinlikləri azaldır. 6. Arpa dəmlənməsində zəngin fosfor vardır. Fosfor beyin inkişafı üçün olduqca faydalıdır. Arpa dəmlənməsi içilməsi beynimizi beyin büzüşməsindən, sklerozdan və beyin damarlarının spazmadan qoruyur. Arpa dəmlənməsinin hazırlanması 2 xörək qaşığı arpa götürülür, 3 stəkan suda 4-5 saat saxlanılır. Sonra 10 dəqiqə vamotda qaynadılır. Sonra isə süzülür. Gündə 3 dəfə yeməkdən 30 dəqiqə əvvəl 1 stəkan içilir. Hədislərdə də vardır ki, İslam peyğəmbəri Həzrəti Məhəmməd sallallahu aleyhi və səlləm həmişə günəş şüası altında qurudulmuş arpa çörəyi yeyib. Bir çoxları bunu onun kasıb həyat tərzi ilə əlaqələndirir. Halbuki Allahın bu sevimli və ilahi elmlərlə silahlanmış bəndələri bizlərdən fərqli olaraq ilahi nemət olan arpa çörəyinin günəş şüaları altında quruduqda daha güclü bir qida maddəsinə çevrildiyini bilirdilər. Ümumiyyətlə, arpa çörəyi asan həzm olan bədəni möhkəmləndirən, bəsləyən bir qidadır. Məşhur ingilis dietoloqu Paul Brand İstanbul Dəniz Limanında rast gəldiyi 98 yaşlı bir hambalın haqqında söyləyir. Soruşdum səni bu yaşda və gənc güclü edən hansı sirdir və öyrəndim ki, onun gündəlik qidası əsas olaraq günəş şüaları altında qurudulmuş arpa çörəyi və xurmadan ibarətdir. Əziz izləyicilər, göyü yeri xəlq edən uca Allah